Mən Əhmədov Arifə Basəli qızı 1966-cı il 15 may Qərbi Azərbaycanın Göyçə məhəllinin Saryaqub kəndində doğulmuşam. Ailədə bizdə 9 uşaq olub. Saryaqub kəndi çox da böyük olmayan bir kənd olub. İki dağın arasında yerləşib. Kəndin ortasından çay axardı. Burada 4 tayfa olardı. Hamı da kənddə bir-birini tanıyırdı. Dağ kəndi idi. Şirvi dağı var idi, Xəlbir təpəsi var idi, Quzuqulaq bulağı var idi. Kəndimizdə əvvəlcə 8 illik bir məktəb var idi. 1980-ci illərdə məktəb 10 illik oldu. Bizim sinifdə 24 uşaq var idi. 12 qız idi, 12 oğlan idi. Mənim anam Əhmədova Kafiyə Məmməd qızı Daşkənd kəndindən olub. Atam Əhmədov Abbasəli Bərxudar oğlu Saryaqub kəndindən olub. Atam hesabdar işləyib, atam 41-45-ci il müharibəsinin iştirakçısı olub. Mən kiçikən atam rəhmətə gedib, vəfat edib. Anam Kafiyə uzun müddət, həm kolxozda bilirsiniz, o vaxt kolxoz var idi, kolxozda çalışırdı, həm məktəbdə çalışırdı. Uşaqlığımız bir növ, atam olan dövrlər yadıma gəlir, az da olsa yadıma gəlir, çox xoşbəxt bir günlərimizlə keçirdi. Atam həmişə uzaqdan atla gələrdi, yadımdadır belə xəyalən ki, bir atın belində gülümsər üzlü, sarışın sifətli, çox mülayim bir adam olub, yadımda elə qalıb. Atam rəhmətə gedəndən sonra bizim bütün ailə yükü anam Kafiyanın üzərinə düşür. Həmişə cəhd edərdi ki, biz oxuyaq. Uşaqlıqda biz oynayırdıq klas-klas. Arxada qoyma deyilirdi dəsmalla. Düzü, məhəllədə bizdə qızlar az idi. Həm də ailənin çox da başqa məhəlləyə, orada məhəllələr var idi. Məsələn, bu məhəllədən tutalım ki, Ocaqlı məhəlləsinə, ondan sonra Məşəsanlı tərəfə, mövlə verdilər deyirlər. O tərəflərə biz getməzdik. Biz özümüz Bərxudarlı tayfası deyilən bir kompakt yerdə yaşayırdıq. Bizim əhatəmizdə hündür binalar, yəni zaborlar deyə bir şey yox idi. Qonşular arasında çəpərlər olmurdu. Biz qarağat kolları var idi. Uşaqlıqda ən çox yadımda qalan oldu ki, Qurbanəli əmmin bir səliqəli idi, bağ var idi. Biz həmişə gedərdik, yaz vaxtı o qarağatlar iri olurdu. Əlimizi atardıq, o setkadan qarağatları oğruyardıq. O da birdən görməməzliyə vururdu, birdən qışqırırdı ki, kal-kal yığmayın. Yəni, o yadımda qalıb. Uşaqlarla ən çox qaşdı tutdu oynayırdıq. Mən daha çox yadıma gəlir, futbol, voleybola meyilli idim. Bəli, hər dəfə də top dəyirdi başıma, dizimə ya yıxılırdı. Ondan əlavə qış aylarında çox maraqlı olurdu. Qış aylarında bizdə qar çox olurdu. Qış aylarında biz xizək düzəldirdilər, kustarını xizək, əl işləri idi. Məsələn, bizdə bir Məhəmməd kişi var idi, o ustaydı. Gedirdik, ona xahiş edirdik, o bizə taxtadan xizəklər düzəldirdi. Gedirdik, təpədən sürüşürdük yüzü aşağı. Qar orada buz bağlayardı, bəzən heç ona ehtiyac olmardı, oğlanlar kilyonkaları və digər adi taxta parçasının üzərində sürüşərdilər. Evə gəlirdik üşüyəndə kömür peşi yandırırdı, rəhmətli yanan kömür peşi yandırardı, o sutqalarla keçməzdi. O kömür peşin üzərinə bəzən özümüzün kübrəsiz torpağımda yetişən kartof olurdu, çox yaxşı, dadlı. O kartofdan kömür peşin üzərinə kəsib, dilimləyib yiyərdik. Orta məktəb illərimizdə bizə rus dili çox az tədris edildi. Onda səbəbi var. Ermənilər məqsədli şəkildə bizim kəndə nə rus dili, nə də ingilis dili müəllimi göndərmirdilər. Bir il bizə erməni dili tədris edildi. O erməni dili dərsindən bizim hamımız qaçırdıq. Yəni, heç kim oturmurdu, 5-6 oğlan otururdu. Nədənsə onlara elədiyi hərəkətlər uşaqlıqdan bizim yadımızdaydı. 3-cü sinifə qədər bizə Talif müəllim dərs keçib, həmişə də bizim bir arzumuz olurdu ki, Talif müəllim bizi ekskursiyaya apar. Ekskursiyada bizdə nə olurdu? Bulaqların başında Quzuqulağı bulağı var idi orada, ora aparmaq, ondan sonra Xəlbir təpəsinə aparmaq. O, dedim ki, Məzrə çayı var idi, ermənilər onun adını dəyişiblər. O Məzrə çayının uzun boyu dərə deyilirdi. Onlar Talif müəllim bizi dərəyə apar, orada öz başına heç kim getməzdi. O sinif rəhbərimiz təşkil edərdi, uşaqlar bir-birinin əlindən tutardı. Ən çox da sevdiyimiz mağazada alma cemi olardı. Yəni evdə ət, balıq olsa belə biz o alma cemini gedib o dağda, o çayın qırağında yeməyi çox sevərdik. O da hər dəfə bəhanə edərdi ki, baxın, buluda yağış yağar.
Sonra yenə keçdik digər siniflərə. Digər sinifə keçəndə Allah rəhmət eləsin. Əli müəllim bizim sinif rəhbərimiz oldu. Yəni bizim dövrümüzdə uşaqlar da, müəllimlər də arasında böyük bir hörmət, izzət var idi. Novruz bayramı ərəfəsində bütün qonşular, artıq tayfalar və küsürlülər olmadan hamı böyük bir tonqal qalayardı. O tonqalın qarağında biz yığışardıq. Biz o vaxt balaca idik təbii ki, gənc idik. Xıdır eləz olardı. Məsələn, o dövrlərdə buğdadan, təmizlənmiş buğdadan qovrulardı. Buna deyirlərdi qovruğa. Sonra isə onu üydərdilər dərmanda, su dərmanında. O olardı qovut. O qovutdan 7 qapıya, 8 qapıya belə anam rəhmətlik pay eləyərdi. Onlar da o qovutdan müxtəlif şirinli isti su qatıb, yəni yeyərdilər. Çox dadlı olardı. İstəyərdim ki, Saryaquba yedim, evimiz olsun. Yenə biz Novruz bayramı rəfəsində bibimgilə yedim, əmim Qurbanəli əmgilə yedim, qardaşım rəhmətlik Məhəbbət müəllimgilə yedim. Saryaqub kəndinin sağ solunda kəndlər var idi. Qayabaşı bizə ən çox yaxın idi. Şimal qərbdən Qaşındalı istiqamətindən Daşkənd yaxın idi. Kəndin girəcəyi tərəfdən Nərmanlı və Xəlvir təpəsi Şirvi deyilən ərazidən gedirdik Qaraqoy, Böyük Qaraqoyun, Kiçik Qaraqoyun idi. Onlar adı Əzizlidir. Və Məzrə çayı boyunca isə aşağı Şorca, sonra yuxarı Şorcadır. Yəni demək olar kəndlər kompakt yaşayırdı. 1988-ci ildə milli məsələlər başlayanda Basar Keçəri'də bir gün miting oldu. Bütün o 32 kəndin hamısı o mitingə gəlmişdi. Basar Keçəri rayonunda bir erməni qalmamışdı. Basar Keçəri rayonunun özündə ermənilər kompakt yaşayırlar. Çox az azərbaycanlı orada məskunlaşmışdı, işinlə bağlı və s. Hər kənd özünə müdafiə üçün səngər qazmışdı. Bütün kəndlər bir-birindən əlaqə saxlayırdılar. Necəsiz, böyük səngərdə kim durur? Bir ov tüfəngindən yadıma gəlir mənim qardaşım Razi, əmim uşaqları Fəxrəddin, digər əmim uşaqları rəhmətlik Aləmi, qardaşım Məhəbbət. Növbənlə onlar dəstə yaratmışdılar 88-ci ildə. Yəni çıxmaq fikrimiz yox idi. Biz deyirdik, bura bizim əzəli torpağımızda atamızı orada dəfin etmişik. Kəndlər də o cür idi. Zodun özü ən möhtəşəm, demək olar ki, ermənilərin qorxu yaradan kəndlərdən biri idi. Hansı ki, orada ermənilərin gözü də daha çox Zoddaydı. Orada qızıl yataqlarının olmasından əlaqədar. Və biz demək olar ki, kənddə qorunurduq. Orada Rus ordusu var idi. Kənd avtobuslarından biz rayona gedirdik. Sonra bir gün sədr dedi ki, artıq qız gəlinlər rayona getməsin. Çünki ermənilər avtobuslara hücum edirlər. Avtobusları daşlayırdı ermənilər. Son anda ki, orada katib var idi Basar Keçər rayonunda erməni, Yengayan. O, Azərbaycanda vəzifədə olan insanlara demişdi ki, mən artıq sizi müdafiə edə bilməyəcəm. Və bundan sonra yavaş-yavaş kənddən insanlar köçməyə başladı. Rəhbərlik də özü bilmirdi nə etsin. Ermənilər də demişdi, biz daha sizi qoruya bilməyəcəyik. Ruslar da demişdi ki, biz artıq qoruya bilmirik. Və bir gün də əmir gəldi, Rus komandiri deyir ki, sizə 3 gün vaxt verilir. 3 gün müddətində buranı tərk etməsəniz, ermənilər girib sizi güllələyəcək. Çünki bizdə gülləni, silah nə var idisə, hamısını orada yığmışdı. Polislər yığmışdı məqsədli şəkildə. Ona görə 88-ci il oktyabrın axırından bəzi kəndlər çıxmağa başladı, amma ən son məqam noyabr oldu. Ermənilər məqsədli şəkildə həmişə deportasiyanı və köçkünü noyabr ayında edirlər ki, bilirlər ki, o zamanlarda dəfələrlə biz əzəli torpaqlarımızdan deportasiya ediləndə də soyuq ayaqlarda ediblər. İqlim şəraitinin çətin biri olan məqamında. Kəlbəcərə gedən insanların çoxu yollarda zaman-zaman qanlı dərə deyilən bir yer var, sümüklü dərə deyilən yerlər var. Orada insanlar qışda donub ölüblər. Biz uşaqlıydıq, yadıma gəlir, biz o Xəlvir təpəsinə zada gəzməyə gedəndə baxırdıq ki, o dağların ətəyində dərə kimi yerdə sümüklər var, çoxlu sümüklər. 1905-ci ildə, 1918-ci ildə, 1948-53-cü ildə Azərbaycanlılar qovularkən soyuq sərt aylarında həmin dərələrə sığınıblar, gedib çatmayıblar. Çünki o zamanda qar həddən artıq olurdu. Kəlbəcərə gedən yollar çox zaman bağlı olardı və donub ölüblər. 1948-53-cü ildə ermənilərin köçürmə adından elədiyi hadisələr zamanı kəndlərə hücum ediblər. İndi hələ 1905-ci ili demirəm. Uşaq, qadın demədən qılınçlayıblar. Rəhmətlik anam deyirdi ki, 18-ci ildə kəndə erməni hücum olanda biz təndirə girdik. Üstünə ağır daş qoydu qonşular ki, balaca qız uşaqlarını güllələməsinlər, qılınçlamasınlar. Və orada quyu olub, ermənilər kəndə girib
İnsanları o quyuya doldurup üstlerini daşlayıblar. Ve noyabr ayında hamı başladı yavaş yavaş ailesini o çıxarmağa göçeden kentlerden ve Rus ordusu da dedi ki, biz tövsiye edirik ki siz hamınız çıxasın. Anam isə ağır veşləri, 4 vedra tutan qazanları, rəhmətli anam Kafiya, kardeşim Məhəbbət, ağır veşləri hamısını kırşaya qoyub bağlayırdılar ki, dünya dağılmıyor ki, biz yenə qayıdacaq. Çünkü əsrlər boyu gedib qayıtmış. O dövrdə ermənilər və fırsatçıl ermənilər yük maşınları təklif edirdilər. O yük maşınlarına yüksək səviyyədə pul alırdılar ki, Kəlbəcər istiqamətindən. Biz isə öz vilisimiz var idi, mənim qaynatamın. O vilislə qız gəlin dolduruldu. Anam gel də balaca bir maşına 2-3 ailə veşlərini götürdülər. Biz Kəlbəcərə gəldik. Kəlbəcərdə sığındıq Dalqılıçın kəndində bizim ailə. Yəni hərə bir yerə dağıldı. Eşitdiyimizə görə qohumlarımın bəziləri Bərdəyə gəldi, anam gel Tərtərə gəldi. Pərəmpərən oldu. Çox pərəmpərən oldu. O geçsin o günlər gəlməsin. Həm imkansızlıq, insanlar bütün yayı işləmişdilər, kolxozdan bölgələrini ermənilər məqsədli şəkildə verməmişdilər. İnsan hər şey qurur, tikir və bir gün kimsə gəlir deyir, çıx bu evdən. O insan üçün böyük travmadır. Həqiqətən böyük travmadır. Hər şeyi qoysan, uşaqlığını qoysan, doğulduğun evi, atanın məzarını, babanın məzarını, hər şeyi qoyub çıxmaq uşaqlığımı, oxuduğum məktəbi, oynadığım məhəlləni, müəllimini. Düşürsən başqa bir mühitdə, hər kəsdən əlaqən itir. İhtiyacla çəkirsən, yaşayırsan, öz evin olanda gedirsən, hər şeyi tapır, ana tapır, bacı tapır, qardaş tapır. Amma indi hərə pərəmpərəndə gənc ailə qurmuşam, başqa bir yerdə, anam necə oldu? Yəni o insan həyatında mən deyərdim ki, sanki qurduğun bir dünya dağılır. Qurduğun dünya uçur, hissə-hissə gözünün qarşısında. Onun plitaları, üst-üstə qoyduğun o daşlar tökülür. Və sən baxırsan, heç nə edə bilmirsən. Qaçqınlıq həyatı çox zor bir həyatdır, çətin həyatdır. Vətənə qayıtmaq ümidini itirməmişik, itirmədik də. Niyə? Azərbaycan çətin anlar yaşadı. Milli liderimiz Heydər Əliyev hakimiyyətə qayıdanda Ağca kənddə ilk olaraq o qaçqınlarla görüşdü. Qaçqınlarla görüşəndə onun çıxışı mən bugünkü kimi yadımdadır və televizordan izlədim. Və sonra biz görüşdə olduq qaçqınlarla, o görüşdə mən də iştirak etmişim. Heydər Əliyev yaxşı bir söz dedi, mən ümid edirəm və çalışacağım ki, Azərbaycanlılar öz əzəli torpaqlarına qayıtsınlar. Çünki ora bizim babalarımızın torpağıdır, ora Azərbaycan torpağıdır. Və həmin gündən biz heç birimiz ümidimizi itirmədik. 44 günlük müharibədən sonra isə Cənab Prezidentimizin Kəlbəcər yolu üzərində dayanaraq üzü Zoda qarşı, orada bir rayon var, adı Vardenis deyil, Basar Keçərdir. Bu yol bizi Basar Keçərə aparır. Biz də artıq 100% əminlik yaradır ki, biz atalarımızın, babalarımızın, nənələrimizin, ulu babalarımızın qəbri olan torpaqlara mütləq dönəcəyik. Ora bizim əzəli torpağımızdır. Bizim orada babamız, bizim orada nənəmiz, bizim orada anamız doğulub. Biz orada, ora bizim torpağımızdır. Orada erməni olmuyor. Yəni tarixdən də biz bilirik ki, ermənilər ora köçürmə yolundan gəlib. Yəni tarix göstərir ki, həmin torpaqlar Azərbaycanın qədim torpaqlardır, əzəli torpaqlardır. Biz hər bir insan istəyir ki, öz vətənində, öz torpağında yaşasın, orada ölsün, orada böyüsün, orada inkişaf etsin, orada onun nəsli kökü davam etsin. Ermənilər bugün Qafqazda torpaqları olmadığı halda bizim torpaqların üzərində dövlət qurub, onlar dövlət qura bilirlərsə, biz öz əzəli torpaqlarımızın mürəkkəbi qurumayan tariximizə dönüb öz torpağımızın niyə savaşını etmək? İkincisi də hər kəsin orada valideynləri uyur. Mənim atamın məzarı oradadır. Mən 35 ildə atamın məzarını ziyarət etmirəm. Yəni hər kəs o torpağın həsrətindədir.